un olsaydı, un xırda sümükləri ləzzətli qızardı. Mənim üçün öyüdə pişirəndə. Bu videonu Şimal Balıqçılıq Klubunun adından çəkiliş edirəm. Zənnimcə səsimlə tanıdınız. Mənim Samuqda. Burada külün qıranda yox. O, yan tərəfdə dəniz görünür. O, yenə Əhməd dayıdı. Gecə yata-yata yaxşı balıq çıxardıdı. Hacı öz də deyir, yatmamışam, balıq çatmışam. Zıngıllı idi, amma çıxardırdı. Halal olsun. Millet var burada. O yan, bu yan. O yan tərəfdə də, bu yan tərəfdə də. Biraz küləkdir. Ama havası da klovda yanıb. Balıkçımız yenə yatır. Niyə yatır bilmirəm, amma deyicik yatmıram. Vurma da. Dıngıllatı idi. Yani çıxar çəkmə. Onu çəkilişə qoymuşam. Hələ ki aktiv işləyən Əhməd tayı tərəfdir. Masum ya. Yani sulaqı var. Sulaqı var. Sulaq baxdım da sulaqı. Kazan ne koyar? Şapan. Ha ne koymuş? Bir yerde kalan kıleşti. Yavaş. Bu da el neçe lazım ya. Anlama değil. Beni tutuplar. Gel xeyirli olsun. Ha? Ver afarım. Ən iyi sən ki? Bitdən tutulsa qarışmasın da. Dişliyim. Ənə bilsən bəlkə elə qızardı ki, dox. Və salam da. Bu da. Başım, sulakın halalığını aldım. İndi burada da biz, yani ki bu mənim kocamanım. Bu da bizim uşaqlardır. Yani sağ olsunlar, gəncədən bizim qarşımıza çıxdılar. Anar bəydir. Bu Alikdir. Hamımızdır. Bu da kocaman. Adı oz nə oldu? Röşən müəllim var. Röşən müəllim. Laf yaxşı. Laf bədə yatır. Balıq çox tutub yorulub. Oxca ha. Sabahın xeyir. Amma hələ ki rey sakitlikdir. Uzun döşəmiş oxu da. Baş böyük. Çıxırda balıqlar çıxırda. Çıxır çıxmağa. Aa, Əhməd kişi dedi ki, yenə qurdumu yedi. Dedi, mənə öz qurdu o yeməsin. Fikir yoxdur. Qurda deyil. Mən o qurda tıxlarım yox idi. Mən də ona dedim ki, öz qurdu o yeməsin də. İki-üç dənə mən də şey atmışam, axı. Suda qırmızı da görə atmışam. Bunları yemişdir. Sən sağ ol, canım. Var ama gəlmir. Bunu da Əhməddən halalığını almışam. Demirəm, deyil şeylə. Quyruğunu qopar, dedim, istəyirsən quyruğunu dişləyim, gülür, deyirəm, əhəm, nə dəyir, axşı bir şey yiyik yox, deyir, iş olsa oğlum. Başım, bu da bir qirəkdir bizə. Hələ ki, nə deyim, yenə nəsə bir şey olsa, qeyd edəcəm də, yəni, çəkiliş aparacam. Oldu, hələ ki, sağ olun, daha bilməm, nə fərq çıxdı, qustarını çıxdı, nə fərq çıxdı, hələ ki, budur. Qrupun adını çəkmək lazım idi. Çəkmişəm. Ayıb olar, ayıb olar. Üstündən bir dənə də sən çək. Halal olsun, Allah zəhmət o itirməsin. Sən ki, bu
az da axırda doydurmağa çalışırsan, o çox böyük xoşbəxtlikdir. Hə, kim biçir? Ha? Mən istəyirəm. Balıq da belə getdi. Bizə babaya nə məkəş. Hə? Maşallah, elə babrə gəlmiş o, camış tutmağa, balıq tutmağa yox araba, nə qədərdir. Camış kəsələsin, niyə şaba çox ayqoq, düz klinika başına bax. Aqoş, gəc ola qabıra. Şaba, düz klinika başına bax. Əhməd də deyib vurmur, ha, niyə vurmasın bax. Quşa bax. Quş da Əhmədin spinikına uçurdu, qonur ə, Allah, insanda nə təhə naxş olar ə. İnsanda nə təhə naxş olar. Ay, Əhməd. Ay, sağ ol. Yetim malı göz qabağında olar, yox, iyi çəkirsin, olar, olma. Bir də inşallah axşama bəlkə vursa, onu çəkərək, amma bilməm, nə təhə çəkək çox. Həçə vurmaqdan olsun. Hər şeyimiz var.